Ona görə nəyin harada baş verdiyini bilmək mühümdür. Bu informasiya bizə qəfil dəyişikliklərə hazır olmağa kömək edəcək. Dünyaya baxış proqramına əsgər və Emillə baxar. Hər gün Amerikanın səsi nöqtə.org-da. Günün başlıca mövzuları. Mikhail Xodorkovskinin vəkilləri apellyasiya məhkəməsinə müraciət ediblər. Avropada terror aktı törətməyi planlaşdıran radikal islamçılar həbs olunub. Avstraliyada daşqınlar on minlərlə insanı evsiz, eşiksiz qoyub. Sabiq Rus mağnatı Mikhail Xodorkovskinin vəkili 6 illik əlavə həbs hökmü ilə bağlı apellyasiya məhkəməsinə müraciət edib. Katrina Maskalenko deyir ki, hökmdən sonraki 10 günlük möhləti qaçırmamaq üçün o bugün apellyasiyaya müraciət edib. 20 ay davam edən məhkəmənin ardınca Xodorkovski və onun biznes tərəfdaşı Platon Lebedevə dünən 14 illik həbs cəzası verildi ki, bu da onların 8 illik məhbəs həyatına 6 il əlavə edəcək. Onların azadlığa çıxmasına az qalmış, prokurorlar yeni ittihamlar irəli sürmüşdülər. Danimarka və İsveç məhkəmələri Kopenhagen qəzetinin redaksiyasında Mumbai sayağı terror hücumu planlaşdıran 4 nəfərin saxlanılmasına göstəriş verib. 3 nəfər Danimarkada, 4-cü şübhəli isə İsveç paytaxtı Stockholm'da saxlanılır. Hər iki ölkənin kəşfiyyat qüvvələrinin koordinasiyalı səyləri sayəsində Danimarkanın Jyllands Posten qəzetinin redaksiyasına hücumun qarşısını almaq mümkün olub. Danimarkada saxlanılanlardan biri Tunis vətəndaşı, ikisi isə İsveç vətəndaşlarıdır. Onlar qəzetin Məhəmməd Peyğəmbərin karikaturasını dərc etməsindən qəzəbləniblər. ABŞ Daxili Təhlükəsizlik Naziri Əfqanistanda səfərdədir. Janet Napolitano Kabilə cümə günü gəlib. Səfərdə onu Əfqan həmkarlarına yardım edəcək Nazirliyin gömrük və səhət təhlükəsizliyi üzrə əməkdaşları müşahidə edirlər. Daxili Təhlükəsizlik Nazirliyinin bəyanatında bildirilir ki, Nazir regionda proqresi müzakirə etmək üçün Habilə Ali ABŞ və Əfqanistan rəsmiləri ilə görüşəcək. Janet Napolitano yeni il Əfqanistanda ABŞ əskərləri ilə birgə keçirmək planlaşdırır. Dünyaya baxış proqramını izləyirsiniz. Boliviyada dekabrın 26-sında yanacaq qiymətlərinin artmasına qarşı etiraz aksiyaları vüsət almaqdadır. Dünən minlərlə nümayişçi küçələrə axışaraq benzin qiymətlərinin 73, dizel qiymətlərinin isə 83% artmasına etirazlarını ifadə ediblər. Boliviya hökumət rəsmiləri bildirir ki, qiymət artımı daha çox yanacaq hasılatını əvəzləndirmək üçün həyata keçirilir. Avstraliya rəsmiləri şimal-şərqi Queensland ştatında baş verən daşqınların 200 min sakinin həyatına təsir göstərdiyini bildirir. Oktyabr ayından bəri əraziyə 76 sm-dən çox yağış yağaraq son 60 ildə ən böyük daşqınlara yol açıb. Avstraliya başnaziri Julia Gillard ən çox dağıntıya məruz qalmış Bundaberg şəhərinə baş çəkib. O fəlakətin hələ də davam etdiyini nəzərə alaraq federal hökumətdən nə qədər pul tələb olunduğunun bilinmədiyini deyib. Queensland'in qubernatoru Anna Bly sel sularının çəkilməsinin ən azı 10 gün vaxt aparacağını bildirib. O, dəyən ziyanın hökumət və sığorta şirkətlərinə milyardlarla dollara başa gələcəyini əlavə edib. Günün xəbərləri bu qədər. Amerikanın Səsini Azərbaycan xidmətinin kollektiv adından sizin qarşıdan gələn yerinizi təbrik edir, sizə xoş diləklər arzulayırıq. Vaşinqtondan Amerikanın Səsinin televiziya studiyasından mən Əskər Məhsumoğlu sizinlə xudahafizləşirəm. Dünyaya baxış proqramını www.amerikanansesi.org-da izləməyi unutmayın.